Əlverişli coğrafi mövqeyi və iqlim şəraiti müxtar respublikada alternativ və bərpa olunan enerji mənbələrindən istifadəyə geniş imkanlar açır. Son illər yeni su və günəş elektrik stansiyalarının tikilməsi enerji təhlükəsizliyinin təmin olunmasına mühüm töhfə verib. İyulun 8-də Kəngərli rayonunda 3 megavat gücündə yeni günəş elektrik stansiyasının istifadəyə verilməsi müxtar respublikada alternativ və bərpa olunan enerji mənbələrindən istifadəyə xüsusi diqqət yetirildiyinin daha bir bariz nümunəsidir. Yeni günəş elektrik stansiyası stansiyasının qurulması üçün 9 avqust 2019-cu il tarixdə İsveçrənin Pur Energi Development Saral şirkəti ilə Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidməti arasında müqavilə imzalanıb. Kənd təsərrüfatına yararsız 5 hektar ərazidə yerləşən stansiyada tikinti quraşdırma işləri qısa müddətdə və yüksək keyfiyyətlə aparılıb. Hər birinin gücü 320 watt olan 9416 müasir şüşə formalı günəş panelləri, hər birinin gücü 50 kilovat olan 61 invertor, müasir tip kommutasiya aparatları və digər elektrik avadanlıqları ilə təmin olunmuş 3 ədəd 35,4 kilovatlıq transformator yarımstansiyası, 1 ədəd 35 kilovatlıq qapalı paylayıcı yarımstansiya quraşdırılıb. Stansiyada alçaq və yüksək gərginlikli kabel xətləri, eləcə də rabitə, müşahidə və idarə etmə sistemi üçün optik kabel xətləri çəkilib. Ərazi çəpərlənib, ən müasir siqnalizasiya və video müşahidə qurğuları ilə təmin olunub. Ötən il Kəngərli rayon ərazisində 2 megavatlıq daha bir günəş elektrik stansiyası istifadəyə verilib. Burada 3 megavat gücündə yeni günəş elektrik stansiyasının fəaliyyətə başlaması alternativ enerji mənbələrinin imkanlarını daha da genişləndirib. Beləliklə, rayonda istifadəyə verilən günəş elektrik stansiyaları rayon üzrə abonentlərin 32%-ə yaxınını elektrik enerjisi ilə təmin etmək gücündədir. Yeni quraşdırılmış günəş elektrik stansiyasının istismara verilməsi ilə Naxçıvan Muxtar Respublikasında günəş elektrik stansiyalarının illik istehsal gücü 40,5 milyon kilovat saata çatdırılıb. 2015-ci ildən fəaliyyətdə olan Naxçıvan günəş elektrik stansiyası ilk növbədə 20 megavat olmuş və 78684 ədəd şüşə tipli 255 watt panellərdən istifadə olunmuş. Daha sonra 2017-ci ildə artırılaraq 2 megavat gücündə və illik istehsal gücü 3 milyon kilovat saatdə artırılıb, 33 milyon kilovat saatdə çatdırılmış və burada 260 wattlıq şüşə tipli 7700 ədəd panel istifadə olunmuşdur və növbəti illərdə 2019-cu ildə Kəngərli rayonun Qabulu kəndində daha 2 megavat günəş elektrik stansiyası istifadəyə verilmişdir və burada 7400 ədəd şüşə tipli 270 wattlıq panellərdən istifadə olunmuşdur. Bu günlərdə istifadəyə verilmiş 3 megavatlıq Kəngərli günəş elektrik stansiyasında PERC markalı 320 wattlıq şüşə tipli panellərdən istifadə olunmuşdur. Hansı bu panellərin xüsusiyyəti 20-40% daha artıq enerji istehsalına malikdir. Ali Məclisin sədri yeni günəş elektrik stansiyasının istifadəyə verilməsi mərasimində vurğulayıb ki, bugün müxtar respublikada qarşıda duran əsas məsələ enerji təminatında bərpa olunan enerji mənbələrindən istifadəyə üstünlük verməkdir. Görülən işlərin nəticəsidir ki, artıq müxtar respublikada elektrik enerjisinə olan tələbat yerli istehsal hesabına ödənilməklə yanaşı, həm də ixrac imkanları yaranmışdır. Qeyd edək ki, müxtar respublikada enerji təhlükəsizliyi sahəsində qarşıda duran əsas vəzifə dünya dövlətlərinin də xüsusi diqqət getirdiyi bərpa olunan enerji ilə təminat işidir. Ona görə də müxtar respublikada günəş enerjisindən, eləcə də mövcud hidroenerji potensialından səmərəli istifadə olunur. Dağ çaylarında yeni su elektrik stansiyaları tikilir. Hazırda Ordubad və Tivi su elektrik stansiyalarının tikintisi davam etdirilir. Bu stansiyalar istifadəyə verildikdən sonra müxtar respublikanın elektrik enerjisi tələbatının 90%-ə yaxını bərpa olunan enerji mənbələri hesabına təmin olunacaqdır. Bir məqamı da vurğulayaq ki, yeni stansiyaların qurulması həm də mütəxəssis hazırlığını zəruri edir. Bu istiqamətdə də mühüm addımlar atılıb. Naxçıvan Dövlət Universitetində energetika sahəsində kadr təminatını ödəmək üçün müvafiq ixtisas açılıb. Həmin ixtisas Dövlət Energetika Xidmətinin hamiliyinə verilib. Artıq o ixtisası bitirən məzunlar Dövlət Energetika Xidmətində müxtəlif sahələrdə işlə təmin olunur. Yeni qurulan stansiyaları yerli mütəxəssislər idarə edirlər. Bugün müxtar respublikada elektroenergetika sahəsi üzrə ixtisaslı kadr hazırlığına xüsusi diqqət yetirilir. Naxçıvan müxtar respublikasında ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsi ilə bağlı müvafiq sərəncama əsasən Naxçıvan Dövlət Universitetinin Elektroenergetika Mühəndisliyi və Texniki Kollecin Elektrik Təhsilatı ixtisasları Muxtar Respublika Dövlət Energetika Xidmətinin hamiliyinə verilmişdir. Ötən dövr ərzində Ali Təhsil Ocağının və Texniki Kollecin tələbələri Dövlət Energetika Xidmətinin tabeliyində olan elektrik stansiyaları və yarım stansiyalarında, həmçinin şəbəkələrində müvafiq istehsalat təcrübələri keçmiş, onların
Muxtar Respublika Dövlət Energetika Xidmətinin təcrübəli mühəndis energetikləri ilə vaxtaşırı görüşləri təmin olunmuşdur. Bugün sevindirici haldır ki, Ali Təhsil Ocağının və Texniki Kollecin məzunları Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidmətinin struktur vahidlərində daimi işlə təmin olunmuş və bugün Muxtar Respublikamızda yeni tikilən və quraşdırılan elektrik stansiyaları və yarım stansiyaları, elektrik təchizatı avadanlıqlarının quraşdırılması bütövlükdə yerli mütəxəssislərimiz tərəfindən həyata keçirilir. İndi Naxçıvan Muxtar Respublikası özünün enerji təhlükəsizliyini tam təmin edir. Bu isə zamanında gələcəyə hesablanaraq atılan mühüm addımların nəticəsində əldə edilib. O da faktdır ki, Avropa ölkələrinin nümayəndələri Naxçıvanın enerji təhlükəsizliyi və alternativ mənbələrdən istifadəsi modelini nümunə olaraq göstərirlər. Əbülfəz Dünyamaliyev, İlqar Məmmədov, Xəbərlər.